Koronavirus xəstəliyi. Mən sizə yaxınlarımdan danışıram. İki dəfə iynə vurdurma alsan və mənim ətrafım, qohum əqrəbəm o iki dəfə iynəni vurub. Və hal-hazırda o iynə vuranlar pasivdədir, sistem altındadır, koronavirusdan əziyyət çəkirlər. Bu mənim hələ yaxınlarımdır, bildiklərimdir. Görün nə qədər insanın yaxınları var. Mən o iynəni vurdurmamışam. Və vurduranlar bu dəqiqə koronavirusdur. Mən bu iynəni niyə vurmalıyam? Əgər bu iynəni vurursansa koronavirusuna görə, əgər bu iynəni vurandan sonra o virus səni tutmayacaqsa mən də gedim vuraram. Mən vurdurmamışam. Vurduranlar bu dəqiqə koronavirusdur. Qohumlarımdan danışıram, yəni də ətrafımdan, dostlarımdan danışıram. Bir nəfər çıxıb düşsün, sübut eləsin ki, bu iynəni vur sənə xeyirdir. Mən vurdurmasam, onda kim mənə deyilsin? Mən tək canımdan davaşıram, vuruşuram, bu iynə ilə vuruşuram. Mən vurdurmaq istəmirəm. Cavan nəsil kimi sözümü deyirəm. Vurdurmaq istəmirəm. Gedirəm, deyirəm, mənim kağızımı ver. Vurdurmuram da, ver kağızımı, oturum evimdə. Vurduranlar gözümün qabağında əziyyət çəkir, sistem altındadır. 1000 manat, 1500 manat, 2000 manat xərc çəkirlər ki, sağalsınlar. Bəs bu virus nə üçündür, bu iynə nə üçündür də? Biri çıxın deyir də, yaxşı iynə çıxıbsa, bir dənə çıxın bu cavan nəsilə açıqlama verir. Bu kasıb nəsilə. Yaxşı, cavan nəsili demirəm. Kasıblara açıqlama verir də. Bu iynə kasıblar üçündür. Biri çıxsın açıqlama versin ki, bu iynənin buna xeyri var. Bu iynəni mənim yaxınlarım vurub xeyri yoxdur. Yenə də o xəstəlik tutub. Mən niyə geri vurmalıyam? Adını da qoyublar ki, könüllüdür. Xeyr, qardaş, könüllü deyil. 3 dəfə, 4 dəfə getmişəm, qapıdan hələ itin balası kimi də qovlayıblar mənə. Adam nəyə rəftar edirlər ki, ya vurmalısan, ya da yox. Deyirəm, ona yoxla da mən. Bəlkə yoxla da, bəlkə də mənim ürəyim dayanacaq burada. Bəlkə ürəyim tab gətirir, bizə. Səpkilərim var, deyirəm. Səpirəm. Mən bir dənə şikolat yiyən kimi səpirəm. Kimə danışırsan, dərdini kimə deyəsən? Məcburiyyət şəkildə qaqaş, heç yana girmirsən. Dostlarınla otura bilmirsən ki, məcbur sən iynə vurdurmalısan ki, kafeyə gedib dostlarınla oturmalısan. Allah kasıblığa qorusun.